Azərbaycan televiziyası ordumuzun şəhid verməsi ilə əlaqədar olaraq bu gün yayımlanması nəzərdə tutulan yay axşamı konsert proqramını təxirə salıb. Azxəbər.com xəbər verir ki, telekanal bu haqda rəsmi hesabında bildirib. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhəddinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşlərindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Müdafiə Nazirliyindən verilən məlumata görə görülən adekvat tədbirlər nəticəsində düşmənə zərbə endirilib və o itki verərək geri otuzdurulub. Döyüş nəticəsində Azərbaycan ordusunun hərbi qulluqçularından 2 nəfər şəhid olub, 5 nəfəri isə yaralanıb. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olanların ailələrinə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin.